Qoy analar ağlamasın, gözü yaşla dolmasın. Yeter artık şehit verdik igid, cesur oğullar. Bacıların, övladların gözü yolda kalmasın. Güneş doğsun yurdumuza, müharibə olmasın. Zəfər tariximizin cəsur döyüşçüləri, müzəffər ordumuzun mübariz igidləri, siz canlar qurban verdiniz. Biz rahat nəfəs alaq, böyük odlar yurdunun fədakar şəhidləri. Dəmir yumruğunuzla susturdunuz düşməni, qürurla gözləyirdiniz yenilməz qələbəni. Qəhrəman tək göz açdın gözəl Alpan kəndində, qəhrəman tək yazıldı tarixə gedişində. Su çanağı suda sınar deyib bizim atalar, öz murdar qanlarında xainlər boğuldular. İtirilən canların qisasları alındı, hər yerdə ay ulduzlu bayraqlar dalğalandı. Fələyin çərxi sonsun, bizdən kimləri aldı, nur üzlü igidlərin yalnız izləri qaldı. 34 yaş nədir ki? Bəs 18, 25, çoxunun övladları ataya həsrət qaldı. Sinəndə o dalovlu vətən döyündü sənin, qəlbinsə bu sevdadan heç bir zaman dönmədi. Bütün vətən torpağını öptü ayaq izlərin, İndi səmada süzür müqəddəs ruhun sənin. Nur üzlü körpələrin, Xədicə və Süleyman, qəhrəman atası ilə fəxr edəcək hər zaman. Öz igidliyi ilə şəhadətə ucalan cənnət qubamızın kapitan oğlu Aqil. Şəhidlik uca zirvə, qismət olmaz çoxuna. Qisməti taliyi də Allah yazır alına. Sənin adın yaşayacaq milyonların qəlbində. Rahat uyu şəhidim doğma Alpan kəndində. Belki kalbim bir bayrağa kal olur, gülümse anne.